Bu vloqumuza qaldığım oteldən başlayaraq Özbəkistandakı qala gecəsinə qədər baş verən hadisələri sizə paylaşmaq istəyirəm. Dubayda ən gözəl otellərdən birində qaldım, hansı ki adı Lana Dorchester'dir. Çox uzun bir check-in prosesindən sonra axır ki bu otağı tutdum. Otelin demək olar ən hündür mərtəbələrindən birindəyik. Çox rahat və gözəl panoraması olduğuna görə sırf bu oteli tutmuşdum. İndi isə sizə balkondan olan mənzərəni göstərəcəm. Bəli, gördüyünüz kimi heç nə görünmür. Səbəbini də ChatGPT-dən soruşdum. Mənə Dubayın tozlu və rütubətli olduğuna görə bəzi səhərlərin bu cür açılmağının normal olduğunu izah elədi. Nəysə, ABO deyib yollandıq restorana. Restoran biraz aşağı mərtəbə olduğuna görə burada duman qismən çəkilirdi. Həqiqətən görüntü super idi. Bu mənzərədə trade edib uğursuz olmaq qeyri-mümkün olar məncə. Hər kəsə məsləhət görərəm, bir gün də olsa bu otelə gəlin mütləq. Duman biraz çəkildikdən sonra 30-cu mərtəbəsində olan baseyninə getdik. Duman demək olar artıq çəkilmişdi və bütün gözəllikləri görünürdü. Biraz istirahət etdikdən sonra isə XM-in Dubaydakı ofisinə gedəcəkdik. Bir neçə gün qalmağımıza baxmayaraq, qapıdakı Andrew qardaşla da bərk ara yaranmışdı. İnanıram ki, Evren onu Azərbaycanda yaratsaydı, basma uşağı olardı. Söhbətimiz çox yaxşı alınırdı ondan. Nəysə, maşınımıza mindikdən sonra yollandıq XM-in ofisinə. Sizə indi XM-in binasını və adresini göstərəcəm tam dəqiqliklə. Nə vaxt əgər Dubaya getsəniz, siz də həmən o adresə gedərək XM-in işçilərini və yaxud ofisini, istənilən hər bir şeylə tanış ola bilərsiniz. XM-in ofisinin də adresini demirəm burada. Restoran adını yazsaq, restoran adını səhib bir zəhmət olmasa. Ay, sağ ol. Bir açar da seç. Bu xəritəyə biraz yaxındır. Bu tərəfdən çək. Restoranda da oturaq. Enterpoise, belə bir şeydir. Amma belə can adres də deyirsiniz, hə? Dəqiq olsun. Deməli adres The Opus by Omniat. Belə yazsaq gələcək. Bunların burada ofislər var. Bizə gəlmiş həmin ofisdə baş çəkməyə. Eyni zamanda Azərbaycanlı agent da gələcək. Onunla söhbət edirik, tanış olacaq. Hansı ki sən var. E-mailini həmişə sizə paylaşıram. Sualınız olanda onunla əlaqədə olursunuz. İndi bu gün əyani olaraq onunla tanış olacaq. Hardasa yarım saat üçün vaxtımız var. O gələnəkdə biraz yemək yeyək. Good name? Jabbar. My connection. Hello. Hi. How are you? I'm good. Everything inside? Yes. Sən önce demək olar gedib çıxdıq, yeməyimizi yedik. Prosta mən yemək paylaşmaq xoşlamam. Bu arada onsuz da bu restoranda menüdə bir dənə cəmi yemək var. Onlar məsələ lokal bir şeydir, steak verirlər orada. Yemək paylaşmamağı da göz haqqında görədir. Deyəsən XM-in də elə agenti bu qardaşdır. Həsən gəlir. Salam aleykum. Güzel. Həsən bəli. Kamuda səviyyədir. Onun adresi demişəm, belə A604-də mənzildir. XM Financial Products Promotion LLC. Belə bura bizim Dubaydakı ofisimizdir. İndi biz həftə sonuna gəlmişik deyə biraz boş görünə bilərsən, amma gəlin ümumi göstərir. Bizim ofisi göstər, burada yəni. Bura bizim reception hissəsidir. Bizə gələn qonaqlar və əməkdaşlar, müştərilər də, partnyorlar buradan da yaxınlaşır və sonra receptionda xanım bizə yönləndirir onları. Bu bizim görüş otaqlarımızdan biridir. Bu digər görüş otaqlarımızdır. Gəlin buradan yaxşı mənzərəmiz var indi. Buradan bu iskələr görünür elə? Burç Şərifə Dinamo tərəfində qalır. Peki mən amma o şəkildə görünür yox. Biraz dərdin etsən görə bilərsin. Burada bizim bəzi awardlar görünür. Bizə verilən Qutu var.
burada da best trading stability awardımız da var. Burada sizin üçün hədiyyə qutumuz, özünü açılmalı. Evet. Sudalı XM'i. Bu dəftərdən keçən əvvəl vermişlər, varımdır, hər istifadə edirəm. Bu bütün məlumatları tradedə məsələn günlük H1 harda qırıldı, nə bilim H4 harda qırıldı. Olan olsun elə belə bir dəftərim oraya gedirəm. Düzdür, belə rezini yoxdur, amma belə bu yüzdədir. Qələm də eyni şəkildə. Bu nədir bəs? O stres topu. Stres topu. Tradingdə ən çox lazım olur. Stresin adları beyin. Amma köylərində yəni istifadə edemiyorlar, amma bizim əməliyyatlara kömək olmaz məncə. Neyse bunu bağlayaq. Ondan sonra, bu arada sən sumkanı çox hoşuma gəldi. Süperdi. Sükan verəcəm sənə. İnşallah. Bir sən tələsim elə davam edərsən bana. Baxın ki, başqa nə var mı? Bu bizim kiçik görüş otalıdır. Əsasən komanda daxili görüşlər burada keçirilir. Ki ümumi operasyona belə deyək də, manevi olmasın. Biraz yüksək. Daha sonra bu promotion managerlərin otaqlarıdır. Açıq promotion otaqlarından qərar verilir və əməliyyatlar həyata keçirilir. Bunların yaxşı mənzərəsi var, amma diğərini oxşayır. Eyni şeydir. Promotion managerdir, qapının üstüne yazılır. Ne işe baxırlar bu? Yəni promotionlar falan onlar fikirlər gətirirlər, daha sonra onun idarə etməsinə baxırlar, reportlara hazırlayırlar. Və burada isə compliance officerimizin otağı və general manager otağı bu hissədə. General manager deməyə gətirəcəm. Sən var. Amma bak, orada best create'lər. Ama düşünürəm ki, onların əməkdaşları trade eləmir. Çünki vaxtları olmaz bu qədər traderlərin işlərini görməklə. Amma bizim üçün bu ofis yəni süper olardı trade eləmək. Azərbaycanda da var belə yerlər, amma həqiqətən bu mənzərədə trade eləmək çox gözəldir. Amma buradan göstərir, görünür qəşəng binalardır, hər şey görünür. Burada əməkdaşların əsasən operatorlar falan orası necə? Bəli, yəni hesab menecerləri və s. digər ölkə üzrə menecerlər belə yəni bu formada öz stollarında 2-3 monitorla çalışırlar. Yəni trade eləmirlər. Dediğim kimi vaxtları olmur. Vaxtları olmur trade eləmək. Burada həm biraz bənzərlər görürsünüz Dubayda həm kimi construction gedir. Belə təəssüf göstərəmədim sizə bu sifarişini. Bu sifarişini digər videolarımızda soyudan seçərik. Buradan görsən məsələ evdə. Bu videonu seçməkdə əsas məqsəd o demək ki, yəni bu offshore düzələn məsələn dəxilsiz brokerlərdən deyil. Bu brokerin normal olaraq lisansı, lisensi, yəni hər şey var. Eyni zamanda bir neçə adreslər var. Həmin o bir neçə adreslərdən də biri buradır. Nə vaxt nə probleminiz olsa, yəni ən azından çata biləcəyiniz bir yer var. Yəni elə ən başda Həsənin özü Azərbaycanda agentdir. Yəni mən yerdə çox brokerlərdə trade eləmişəm, amma yəni heç nə zəng gəlirsə, yəni heç birincisi zəng gəlmir. Zəng gələndə də ki, o qədər belə fərqli nömrələrdən, yəni fərqli bir dillərlə danışırlar. Heç adam başa düşmürlər nə danışırlar, nə deyirlər. Amma fakt XM'i seçməkdə əsas məqsədim Azərbaycanlı agent olmalıdır. Özü də çox yaxşı oğlandır. Qaqamızdır. Sağ ol. Sağ ol. Eyni zamanda həm də adresimiz də adımız da bəllidir. Yəni adresimiz deyəndə XM'in adresi falan bəllidir. Yəni nə vaxt nə probleminiz olarsa, hər hansısa bir çətinliyini çəksəniz, daha yəni maşınla adresə qədər gətirib göstərmişəm. Hətta restoran adına qədər göstərdim ki, rahatlıqla tapasınız nə vaxt probleminiz olsa. Belə, indi burada Dubayda son 1-2 günümüz qalıb. Bu günləri də bitirib Özbəkistana gedəcəyik. Özbəkistanda da XM'in qala gecəsi var. Qala gecəsində inşallah Həsən də orada olacaq və digər XM'in digər əməkdaşları da orada olacaq qala gecəsində. Onlarla da sizi tanış edəcəm. Amma ona qədər hələ ki vaxtımız var Dubayda. Gedək biraz şəhərdə də gəzək. Görək nə var. Həsənlə ofisi gəzdikdən sonra mənə sistemlərinin nə cür işlədiyini, nə qədər güvənli olduğunu və sair sənədləri göstərərək brokerə daha çox güvənməyimə səbəb oldu. XM haqqında bilmədiyim və maraqlı olan bütün suallarıma bu görüşdə cavab tapdım. Həqiqətən çox sistemli və disiplinli brokerdir. Həm müştərilərinə, həm də işçilərinə qarşı.
Bu qədər məlumat bəsdir deyib, artıq Həsənlə də sağollaşdıq. Çox sağ olun gəldiniz. Həsənlə bugün burada sağollaşırıq, amma 2 gün sonra Özbəkistanda bir də görüşəcəyik. Və ondan da başqa dediyim kimi istəyirəm, onu sizlərlə tanış edəcəm. Amma hələ ki ilk tanışdığımız Həsəndir. Bundan sonra digər o nədə promotion meneceri, account meneceri, hamısından tanış edəcəm. Amma yəni əsas agent Azərbaycanlı Həsən bəydir, tanıyın qardaşım. Sağ olun. Sağ olun. Görüşürüz. Həsənlə sağollaşdıq, Həsən getdi. Belə ofisini də gördük XM-in. Pis deyildi, yəni hər şey yaxşı. Nəzərə alsaq ki, əsas ofislər deyil, okeydir. Bunlar main ofisə niyə aparmalılar? Main ofisdə gizliliyi daha çox qoruyurlar. Yəni bütün dataları falan orada olduğuna görə qıraq traderləri içəri salmırlar. Ancaq öz əməkdaşları üçün həmən ofis. Amma belə deyim də, yəni istəsəniz əl satılandı, istəsəniz yəni gəlib rahatlıqla ofislərinə girib sözünüzü deyə bilərsiniz. Mən keçən il, mən önce 2 illik XM-deyəm. Bundan qabaqki ildə qala gecəsi keçirtmişlər Özbəkistanda. Yəqin ki, Özbəkistanda müştəriləri çox olduğuna görə Özbəkistanda keçirdirlər. İnşallah ki, Azərbaycanda da müştəriləri çox olar. Onlar gələn qalalarını elə Azərbaycanda keçirdərlər. Bu bizim arzumuzdur. Özbəkistanda da keçən il mən getmişdim və belə xatırlayıram ki, həqiqətən də yəni möhtəşəm bir zal idi və möhtəşəm bir yəni yığıncaq oldu. Çox gözəl event idi. İndi bu səfər bu ildə gedəcəm, bu ildə qoşulacağam. Ümumiyyətlə heç bir ili buraxmaq istəmərəm. Həqiqətən çünki çox maraqlı olur. Bu ildə inşallah gedəcəm. Bu il yəni sabah öbürsü qala gecəsidir. İnşallah qala gecəsinə gedəcəyik. Baxaq görək qala gecəsində nələr baş verəcək. İndi isə istəyirəm videomu burada tamamlayım və davam edəcəyik inşallah Özbəkistana. Dubaydan Özbəkistana gedəndə videoya davam edəcəm. Özbəkistana çatmağımız, otelimiz, nə bilim orada sabah üçün XM qalaya hazırlaşmağımız və s. hamısını sizinlə bölüşmək istəyirəm. Hələ ki videonu burada sonlandırıram. Dubayın sonuncu gündə də qalaya özəl yeni bir saç stili elətdirdim və Dubayda bərbərə getdik. Katalogdan ən dəxlisiz saç stili hansı idisə onu seçdim. Amma sonra baxdım ki, bu saç stilinə nəinki mən heç hələ Özbəkistanda hazır deyil. Nəysə gəldik, çatdıq Özbəkistana. Bu da buradakı otelimizdir. Bu oteldə hər il olduğu kimi XM bizim üçün ayarlayıb və ənənəyə sadiq qalaraq hədiyyə qoymağı da unutmayıb. Yəqin ki, birinci ildəki Özbəkistan vloqundan xatırlayırsınız. Axır ki 22 noyabr gəldi çatdı və XM-in qala gecəsi bu günə təsadüf eləyir. Keçən ildə olduğu kimi bu gün də çox möhtəşəm bir ab-hava var. Səmin tamısı göstərə bilərsən bilirsən. Və içəridə bilirəm ki, çoxlu özbək trader dostlarım var. Gedək hamısını sizi tanış edəcəm. Eyni zamanda Həsən də içəridə olmalıdır. Elə Həsən də tapağa gəlin bir yerdə gedək. İçəri girən kimi gözümə qrafik sataşdı. Nə baş verir deyə baxanda gördüm ki, XM saniyəlik time frame-də Scalp Battle yarışı keçirdir və çox xal yığanlara isə hədiyyə verir. Bundan başqa da müəyyən oyunlar var idi. Eyni zamanda orada da xal yığaraq müəyyən hədiyyələr əldə etmək olardı. Amma verəcəkləri bütün hədiyyələr məndə var idi deyə heç bir oyunda iştirak eləmədim. Bu qaqama sağ olsun, maraqlı içkilər verirdi hamıya və hər kəsin də keyfi yerində idi. Bu qardaşın adı Valentindir. XM-də çox önəmli pozisiyaları idarə edir. Bütün gənc treyderlərə əlindən gələn qədər köməklik eləyir, dəstək göstərir. Seminarımıza da dəvətlidir. Orada hər biriniz özü ilə tanış ola bilərsiniz. Bu da mənim digər özbək treyder dostumdur, Django Trade. Qazaxıstandan. Yes, hello from Kazakhstan, Azerbaijan. Django Trade. Yo. How are you, bro? Yeah, of course. How are you doing? How are you doing? What? Yeah, of course. I want to come to next year. Okay, bro. Come to Kazakhstan too. Mən demişdim, videoqrafın adı Bahramdır. Bu səfər amma Stefandır adı. Qaqamızdır, özbəkdir bu da. Düzdür, özbəyə oxşamır amma özbək adı da Stefandır. Qaqamdır. Assalamu alaikum. Bu da bütün zalın axtardığı, bayaqki masadakı bütün içkiləri tək başına içib qutaran qaqaşdır. Gəldi Həsən də tapdıq, Həsən buradadır. Həmə foydalıyım bu sefer. Yaxşı. Dubaydan sonra Özbəkistana da qovuşduq, gəldik bir yerdə. Sizlərə foydalıyım gələ. Birazdan zala hələ ki oyunlar Zaten keçirir fırlasını içəridə. yüklüsün. Hələ ki çöldəyik, amma Faydalı, içəridə sizə faydalı, bütün çok məlumatları faydalı. göstərəcəm.
Həsən də buradadır. Foydanı çok koluyla bulundu. Çünkü suyun Hər içine şey zarar gözəldir, var. gördüyünüz kimi. Tam hazırlıq gedir, güclü atmosfer var. Çox sağ olun. Su içine mütəssilik. Eləməyin çox Ha bu bakın bir ya. yerdə Hani nasıl lazım olsa bildirin. İnşallah bu mənim ikinci Hani? kanalımdır XM-də. Bu hani, üstədən üstə. Bütün Zor. izləyicilərin hamı Üstədən burada üstə, olmaq hadi. istəyirəm. Gələn ilə qədər hamı hazır olsun. Orası koyuyor. Ну да, ситуация получше, Bahadur. Ha, rahmat kattakon. Mana shunaqa bo'lar ekan tanish bo'lishlik. Oldinda 1 soatdan ko'p sizlarga hamma narsani tushuntirib bergan edim-u, lekin darhol sahnada chiroyli ayollarni ko'rsanglar sotilib ketar ekansizlar. Shunaqa bo'lar ekanda. XM bu hisob emas. O'zimizga bayramona gulduros qarchiklarini taqdim etib qo'yaylik. Wow, mana bu boshqa gap. Mana endi taniyapmiz. Теперь чувствуется, что XM-i yeni işçilərlə də tanış olduq. Bizim kanalımızı maraqlandılar və kanalımızla tanış elədim, abunə oldular. Ola bilər siqnalları bu gündən XM işçiləri ilə birlikdə sıxarıq. Bu arada Özbək mahnılarının da bu qədər qəşəng olduğunu bilmirdim. Və beləliklə bu ilin də qala gecəsinin sonuna gəldik. Qala gecəsi bitdi. Artıq bugün son gecəmizdir və Azərbaycana qayıdırıq. Normal həyata davam. Let's go.